Dövlət təhlükəsizlik xidməti tərəfindən beynaxaq terrorçuluqla mübarizə istiqamətində həyata keçirilən kompleks əməliyyat-istinad tədbirləri nəticəsində daha əvvəl silahlı terror təşkilatının Türkiyə Respublikası ərazisində fəaliyyət göstərən birliklərinə üzv olma şübhəsi ilə Türkiyə ərazisində saxta pasportla Özbəkistan vətəndaşı İlyorjon İsanov kimi saxlanılaraq həbs edilib, lakin təqsiri sübuta yetirilmədiyi üçün azad edilən Azərbaycan vətəndaşı 1977-ci il təvəllüdlü Osmanov Akif Aydın oğlunun dini düş rancılıq zəmnində ölkə hüdudlarından kənarda terror aktlarının törədildiyi silahlı münaqişələrdə iştirakına əsaslı şübhələr məyinin olunub. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Başlanılan cinayət işi üzrə aparılmış araşdırmalar nəticəsində Akif Osmanovun Suriya Ərəb Respublikasının Atma şəhərində xüsusi hazırlıq düşərgəsində təlimlər keçərək odlu silah və partlayıcı maddələrdən istifadə qaydalarını mənimsəməklə dini radikalizm və dini düşmənçilik zəmnində Azəri cemaatı adlı qanunsuz silahlı qruplaşmanın fəaliyyətində iştirak etməsi, qrup üzvləri ilə birlikdə Şeyx Süleyman qəsəbəsi uğrunda gedən döyüşlərə qoşularaq qəlbə yarası alması Habeli terror təşkilatı tərəfindən digər ölkələrin ərazisində sərbəst hərəkət edib, cinayət məsuliyyətindən yayınma bilməsi məqsədi ilə Özbəkistan vətəndaşının adına saxta pasport ilə təmin olunması və həmin şəxsiyyət vəsiqəsi ilə müxtəlif ölkələrdə olmasına dair mötəbər dəlillər əldə edilib. Akif Osmanov şübhəli şəxs qismində tutularaq Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət məsuliyyətinə cəlb olunub. Barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət hüquq üzrə araşdırmalar davam etdirilir.